Bu il havaların şaxtalı keçməsi kənd təsərrüfatı üçün əlverişli hesab olunur. Bu, taxıl sahələrində bitkinin inkişafına da müsbət təsir edib. Fermerlər sonrakı dövrdə də bu inkişafı saxlamaq və sonda yüksək məhsuldarlığa nail olmaq üçün çalışır. Fermer Məmməd Hacıyev rayonun ən iri taxıl istehsalçılarından biridir. O, bu il taxıl sahələrinin həcmini ötən illə müqayisədə 100 hektar artıraraq 400 hektara çatdırıb. Həmin sahələrdən yüksək məhsul əldə etmək üçün bütün lazimi agrotexniki tədbirlərin, o cümlədən gübrələnmənin vaxtında həyata keçirilməsinə xüsusi önəm verir. Ümumi mənzərədə biz yüksək məhsuldarlıq gözləyirik. Çünki yüksək bitiş alınmışdır, kollanma prosesi normal keçmişdir. İnanırıq ki, bu illərim bütün zonadan eyni zamanda bütün Azərbaycan Respublikasının taxıl sahələrindən yüksək məhsuldarlıq olacaqdır. Hazırda texnikalar yaz mövsümünə hazırlanır. Mexanizator və ustalar traktorların və gübrələnmə agregatlarının sıradan çıxmış hissələrinin dəyişdirilməsi və yağlanması işləri ilə məşğuldur. Yaz mövsümündə işlərin davamlı aparılması və vaxtında başa çatdırılmasında bu cür tədbirlər vacib rol oynayır. Texnikaların hazırlanma prosesi normalını gedir. Biz agrolizingdən ehtiyat hissələri əldə eləmişik və çatmayan ehtiyat hissələrinin onlar vaxtında çatdırılmasına söz vermişlər. Tək bir kübrə səpən texnikanı yox, bütün biçində istifadə olunan texnikaları biçin kampaniyasına vaxtında hazırlamaq üçün bax belə səfərbərlik şəklində birgə fəaliyyətə başlamışıq. Fermerlərin texnikaları hazırladığı bir vaxtda rayonun aqrar idarələri də tələbata uyğun miqdarda gübrə ehtiyatının yaradılmasına çalışır. Hazırda anbarlarda 2000 tona yaxın mineral gübrə ehtiyatı var. Bundan əlavə daha 2000 ton gübrənin də gətirilməsi nəzərdə tutulub. Hardasa mart ayının əvvəllərindən bu mineral gübrələr artıq güzəşli şərtlərlə istehsalçılarımıza satışı təmin olunacaq. Artıq erkən yazdan, yəni bu mart ayından etibarən mövcud taxıllarımıza aqrotexniki kütləvi şəkildə aqrotexniki qulluq göstərilməsinə, xüsusilə də sahələrə gübrə verilməsi əməliyyatına rayonumuzun istehsalçıları tam hazırdır. Qeyd edək ki, bu il Şəkidə ümumilikdə 69 min hektardan çox ərazidə payızlıq taxıl səpinə aparılıb. Bunun da 39 min hektara yaxını buğda, qalanı isə arpa sahələrdir. Pərvanə Mustafayeva, Ruslan Herayev, Raqif Cəfərov, Samir Rəsulov, Kanal X Xəbər.